Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Sosial Müdafiə Fondu tərəfindən bu günədək 2778 şəhidin 6790 ailə üzvünə sosial təminat növləri üzrə ödənişlər təyin olunub. Bu barədə riyalə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Əməvi əhalinin sosial müdafiəsi Nazirliyinin post-müharibə dövrü üzrə sosial dəstək tədbirlərinin mühüm bir istiqaməti tarixi zəfərimizlə başa çatan İkinci Qarabağ müharibəsi şəhidlərinin ailə üzvlərinə sosial ödənişlərin təyin olunmasıdır. Nazirliyin tabeliyindəki Dövlət Sosial Müdafiə Fondu tərəfindən bu günədək artıq 2778 şəhidin 6790 ailə üzvünə sosial təminat növləri üzrə ödənişlər, prezidentin aylıq təqaüdü, pensiya və müavinət təyin olunub. Təyinatların aparılması işinin operativ təşkili üçün Dövlət Sosial Müdafiə Fondunda əməkdaşlar səfərbər edilib və bu fəaliyyət istiqamətində xüsusi işçi qrup yaradaraq fəaliyyətə başlayıb. Şəhid ailələri üzvlərinin müraciəti olmadan və təyinat aparılması üçün zəruri sənədlər fondun əməkdaşları tərəfindən aidiyyəti qurumlardan alınaraq toplanılmaqla sosial ödənişlər təyin olunub. Elektron qaydada proaktiv şəkildə həyata keçirilən bu proses artıq yekunlaşmaq üzrədir. Təyin olunmuş sosial ödənişlər barədə şəhid ailələrinə məlumat verilməklə bir çox hallarda təqaüd kartları onlara elə öz ünvanlarına apararaq təqdim olunur.